Əslində mənim bura gəlmə səbəbim başqadır. Uşaq mənim uşağım deyil. Haradan eşitmisən, necə eşitmisən, kimdən eşitmisən bilmirəm. Amma elə bir şey yoxdur. Öyrənmişəm Məşəkə Allah. Şükürfə xanımgil, məni aldadırlar, məni oyuna salıblar. Bilmirəm, həkim deyib deyəsən. Deyirdi ki, uşaq mənim deyil. Necə ola bilər? Bu hamilə idi. Elə bilirdim, burada sənə yaxşı olacaq. Burada hamı 200-dür, hamı saxtakar.